təhsilinizin bələdçisi. 22 iyun 2019-cu il tarixində Anadolum dərsanəsinin təşkil etdiyi Anadolu göz imtihanında iştirak edərək təqaüdlü təhsil imkanını əldə etmiş olacaqsınız. Təhsil çox strateji bir sahə olduğuna görə bizim borcumuzdur ki, təhsil almaq istəyən insanları doğru yönləndirək. Anadolu Universitetinin Azərbaycanda təşkil olunan göz imtihanlarını da universitetlə bərabər təşkil edir. 9-cu, 10-cu, 11-ci siniflər üçün tədris edirik dərslərimizə. Hər ayda sınağımız olur, imtihanın qabağı isə sınaqların sayı artır. Bir ildir ki, burada tam ödənişli təhsil alıram. Ölkənin ən prestijli universitetlərində təhsil almaq istəyən gəncləri də Anadolu dərsanə göz kurslarına dəvət edirəm. Təhsilinizin bələdçisi.